Sen bizimsen, bizimsen, durdukça bedende can. Yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan. Hadiselerin xronoloji ardıcıllığı. Adətən tarixə belə tərif verirlər. Amma hər şey xronologiya kimi statik rəqəm ardıcıllığı deyil. Bəzən o rəqəmlərdən birinin altında o qədər böyük hadisələr cəmləşir ki, həmin rəqəm tarixin xronologiyasından çıxıb bütöv bir tarixə çevrilir. 1918-ci ilin 28 mayı kimi. Azərbaycanın müstəqil dövlət olaraq elan edilməsi, dünya xəritəsində dövlətlər sırasında adının hallanması, Şərqin ilk demokratik respublikasının olmasını xarakterizə edir bu tarix. Sözün əsl mənasında tarix içində tarixdir, 28 may. Cümhuriyyət tarixi cümhuriyyətin məhz ilk addımları Gəncə ilə bağlıdır. Düzdür, 1918-ci ilin may ayının 28-də Azərbaycan Xalq Cümhuriyyəti Tiflisdə elan edildi. İstiqlal bəyannaməsi qəbul edildi və o bəyannamə də o zaman hökumətin başçısı Fətəli Xan Xoyski bütün dünyaya Yelizavetpol adlanırdı Gəncə. Yelizavetpolun cümhuriyyətin paytaxtı elan elədi müvəqqət olaraq. Amma hökumət heç bir tədbir görmədi, heç bir qanun qəbul olunmadı. Sadəcə olaraq 1918-ci il iyunun 4-də Türkiyə ilə Gürcüstan Ararat Azərbaycan Xalq Cümhuriyyəti arasında müqavilə imzalandı Osmanlı İmperiyası ilə o zaman. Və 1918-ci il iyun ayının 16-da Azərbaycan Xalq Cümhuriyyətinin Milli Şurası və Nazirlər Kabineti hökumət Gəncəyə köçdü. Bax, bu durduğumuz bu bina o hökumətin İkinci hökumətin yarandığı və eyni zamanda ikinci hökumətin cümhuriyyətin üçün, dövlət quruculuğu üçün ilk addımların atıldığı bir binadır. Qanunlar, bax burada bu bina o qanun onların şahididir. Demokratik Respublikanın elan olunması nə dərəcədə vacib idisə, onun paytaxtının seçilməsi də bir o qədər əhəmiyyətli idi. Amma həmin vaxt Bakıda Erməni-Bolşevik Alyansı at oynatdığından tək bir Gəncə qalmışdı. Eyni zamanda Gəncənin paytaxt seçilməsini labüd edən digər səbəblər də vardı. Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasında əvəzsiz xidmətləri olan Azərbaycan oğullarının əksəriyyəti Gəncəli idi. Həsən bəy Ağayev, Xudadat bəy Rəfibəyli, Nəsif bəy Yusifbəyli, Fətəli xan Xoyski, Xəlil bəy Xasməmmədov kimi şəxsiyyətlər məhz Gəncə torpağının yetirmələri idi. 2-3 ilə yaxındır ki, bu muzey fəaliyyətə başlamışdır və Azərbaycan Xalq Cümhuriyyəti muzeyi giriş və 6 ekspozisiya zalından ibarətdir və ən mühüm deməli bir hissəsi də 4-cü ekspozisiya zalında Fətəli xan Xoyski məxsus olan iş otağıdır. Ən mühüm Gəncədə qəbul edilən qərarlar məhz bu otaqda verilmişdir. Azərbaycan Xalq Cümhuriyyətinin 1918-20-ci illəri əks etdirən bayrağı Azərbaycanın 114 min kvadrat kilometrlik Azərbaycan Xalq Cümhuriyyəti dövründə ərazisi olmuşdur. Daha dəqiq desək 113.9 min kvadrat kilometr ərazisi olmuşdur. Həmin xəritə məhz Fətəli xan Xoyski məxsus olan iş otağında öz əksini tapmışdır. Yazı stolu, stullar, lalə stolu, həmçinin ona məxsus olan əşyalar, kül qabıdır, qələmdir və çılçıraq və divar saatı öz əksini tapmışdır və xalçalar ona məxsus olan bu otaqda sərgilənir. Digər bir əzəmətli tikili hazırda Ali Təhsil Ocağıdır. Ancaq tarixi bina baxımından olduqca ali və əhəmiyyətlidir. Məhz bu bina, xüsusən Cümhuriyyət dövründə vargəl edən bir çox tarixi məqamların, hətta tarixi ilklərin şahidi olub. Bəlkə də bu məğrur duruşu Cümhuriyyət tarixinə şahidliyindən irəli gəlir. 100-dən yuxarı qəbul olunmuş əsas qərarlar məhz Azərbaycan hökumətinin, Azərbaycan Xalq Cümhuriyyətinin burada fəaliyyət göstərdiyi dövrdə qəbul olunub. İyun ayının 24-də ilkin olaraq dövlətin əsas atributlarından biri olan bayrağı qəbul olundu. Azərbaycan Əlahiddə Korpusu. Əli Qaş Xilinski rəhbərliyi altında Azərbaycan Əlahiddə Korpusu yaradıldı. Bax, bu çox önəmli məsələlərdən biridir. Dövlət dili kimi rus dili işlənilirdi. Bütün idarə müəssisələrdə, kərküzarlıq işlərində filan da hamısında rus dili işlənilirdi. Lakin ilk dəfə olaraq iyunun 27-sində belə bir qərar qanun ki, Azərbaycan dili Azərbaycan ərazisində dövlət dili kimi elan olundu. Azərbaycan Xalq Cümhuriyyətinin Gəncə dövrü bütöv bir tarixin önəmli hissəsidir. Məhz Gəncədə Azərbaycan Xalq Cümhuriyyətinin vətəndaşlığı haqqında qərar qüvvəyə mindi. Məhz Gəncədə Dahi Üzeyir bəyin başçılığı ilə Azərbaycan qəzeti işıq üzü gördü. Verilən qərarların tamı məhz bu binalarda qəbul edilib. İndi Gəncənin Atatürk prospektində üzbəüz yerləşən iki qədim bina var. Azərbaycan Xalq Cümhuriyyətinin 3 ay fəaliyyət göstərdiyi bu binalar Gəncəlilərin fəxrlə üz tutduqları məkandır. Binalardan birində Azərbaycan Dövlət Aqrar Universiteti, digərində isə Ali Təhsil Müəssisəsinin nəzdində yaradılan Xalq Cümhuriyyəti Muzeyi yerləşir.